أعوذ بالله من الشيطان الرجيم. بسم الله الرحمن الرحيم. إذا زلزلت وأخرجت الأرض أثقالها وقال الإنسان ما وقال الإنسان ما لها يومئذ يومئذ يصدر الناس أشتاتا ليروا أعمالهم فمن يعمل مثقال ذرة خيرا وَمَنْ يَعْمَلْ مِثْقَالَ ذَرَّةٍ شَرًّا يَرَهُ صَدَقَ اللَّهُ الْعَلِيُّ الْعَظِيمُ صلي وسلم وزد وبارك على رسول الله وآله الأطهار على رسول الله وآله الأطهار Peygamber oğlu Peygamberə salavat seçilir. Allahumma salli ala Muhammed wa ali Muhammed. Bu məclislərimizin daha da rövnək tapmasından ötürü salavat seçilir. Allahumma salli ala Muhammed wa ali Muhammed. Zamanı imamı Ağamız İmam-ı Zaman Aleyhisselamın zuhurunun təzilinə bizlərin ağamızın zuhurunda dəyərli, layiqli iştirakçı olmamızdan ötürü sələvat seçir edək. Allahümme səlli ala Muhammed Ali Muhammed. Əuzü billahi mineşşeytanirracim. Bismillahirrahmanirrahim ve bihi nəstəin. رب اشرح لي صدري ويسر لي امري واحلل عقدة من لساني يفقهوا قولي قال رسول الله صلى الله عليه واله وسلم
Hubbu ehli beyti yenfe'u fi seb'ati mehule. El evvelu indel mavt, ve sani indel qabr, ve salis indel qiyam minel ecdas, ve rabi inde tatayyurul kutub, ve hamis indel hisab, ve sadis indel mizan, ve sabi inde sırat. Peygamber alıp peygambere selavat seçilir. Allah'ın salamı olsun siz, əziz, dəyərli, möhtərəm böylərimə, məscid əhlinə, səsimizi eşidən analarımıza, bazılarımıza, bizi izləyən hər kəsə. Allahdan diləyək, Allah bizi ölənə dək Allahın dinində və bu məzhəbdə sabit qədəmlərdən qərar versin inşallah. Allahdan diləyək, Allah qəlbimizdən kini, küdurəti, şeytənəti, vəsvəsəni çıxardaraq sevgi ilə, məhəbbətlə, ülfətlə, məvəddətlə əvəzləsin inşallah. Bildiyimiz kimi, Mühərrəm ayının hüzünlü, qəmli, qüssəli hadisələrinin il dönümünü yaşamaqdayıq və hər axşam danışdığımız bu hadisələrin hər biri məhz Aşura günü baş verir. Biz hər gecə bir münasibət, bir imam balasının, övladının müsibətini sonda qeyd edirik. Yəni, əgər biz onların hamısını məhz Aşura gününə saxlamış olsaq, onların hamısını söyləməyə, sizlərlə bölüşməyə, paylaşmağa vaxt yetməz. Ona görə keçən axşam, keçən gecə İmam Hüseyn əleyhissalamın böyük oğlu Əliyyü Əkbərin şəhadəti haqqında, zikri müsibəti haqqında danışdıq. Bu gecə Allah ömürdən vəfa qılsa, möhlət versə, o 4 yaşlı, 3 yaşlı da yazıblar, amma mötəbər sənədlərdə 4 yaşlı olan Rüqəyyə və Səkinə belə hər iki adı ki var, Allah o xırda qəbrini görənlərə dübarə görməyib arzusunda olan, intizarında olanlara tezliklə görməyi nəsib eləsin inşallah. Sonda inşallah, əgər yetirə bilsək, elə hacətlərimizi o körpə balanın adına təvəssül eləyərək inşallah, Allah o qüdrəti onlarda o ecazı ki yaradıb, inşallah elə iltiması dua edənlərin dilindən də eşidərik. Amma xanımın o müsibətli anlarına keçməzdən öncə Peyğəmbərimizdən bir hədis-i şərif nəql eləyib, sonra o hadisəyə toxunacaq. Ağa Rəsulullah buyurur, Hubbu əhli beyti yənfəu fi səbəti məhulə. Mənim əhli beytimi sevmək sizin 7 qorxulu yerdə dərdüzə dəyər. O yerdə ki, nə insanın pulu, nə onun vəzifəsi, nə dostu, nə övladı, nə ailəsi. Bir sözlə, heç kimin insana köməyi çatmayan yerdə, kömək etmə imkanında, iqtidarında olmayan yerdə mənim əhli beytimə bu dünyada sevgi, məhəbbət bəsləmisənsə, o sənin o 7 qorxulu yerdə dərdüvə dəyər. Biz o 7 yerləri xülasə şəkildə deyəcəyik, çünki məqsədimiz Kərbəla hadisəsinin vaqiyəsini danışmaqdır. Buyurur, birincisi indəl moft, can verən halda. Bu dünyayla o dünyaya keçid mərhələnin ən birincisi və ən asan mərhələsi can vermanıdır da. Amma nə qədər can verən insanın yanında əgər olubsuzsa, səndən hər nə istəsə, hər nəyin olsa belə onu geri qaytarma imkanında deyilsən, iqtidarında deyilsən. İnanın, mən 9 yaşından bir neçə il mədrəsəndə çıxıb, 20 ildən artıqdır ki, bu elə məclislərdə can verənin yanında ki, iştirak eləmişəm. Bəzən inanın elələri o yanında ki, o Quran oxumağa və yaxud da ki,
o axır anındakı yanındasan, elə bərk-bərk adamın əlindən yapışır, danışanmır. Amma ayrılıb getmək istəmir və qalmaq istəyir. O ki, Cənab-ı Əzrail gələr insanın canını almağa, o can vermə anında Əhl-i Beytə sevgi məhəbbəti olanın canını o sevgi məhəbbəti olmayandan fərqli alar. Odur ki, Peyğəmbərimiz buyurur ki, Hubbu Əhl-i Beyti yənfəu fi səbəti məhulə. Mənim Əhl-i Beytimə sevgi məhəbbət sizin 7 qorxulu yerdə dərdüzə dəyər. Biri can vermə anındadır. İkincisi, indəl qəbr. Elə ki, qəbrə qoydular, insanın üstünə elə ən yaxınları, ən doğmaları torpaq atır da. Görürsən, hamı can atır ki, mənim də burada bir zəhmətim olsun, haqqım olsun. Amma o dostlar, o qardaşlar ki, deyirdi, sən ölsün, mən ölərəm, qala bilmərəm. Amma hamıdan qabaq elə sənin üstünə torpaq atır. Mən demirəm, ha, şəri cəhətdən doğma, yaxın torpaq ata bilməz. Ata bilər. Amma dünyanın iç üzü budur, faniliyi budur həqiqətdə. O ki, qəbirdə tənha qalasdan, ən yaxşı halda cəmaat qəbrəstanlığın darvazasına çatana qədər onun kənarında qalırlar da. Deyirlər ki, cəmaat gözləyir, dur, qalq, gəl və yaxud özü tez durur, gelir ki, bunu gözləməsinlər. Yəni, ən yaxşı halda o qədəri. Amma yenə hamı çıxıb gedəndən sonra qəbirdə tənha qalırsan. İza ətakəl mələkanil müqərrəban min indillah. Allah tərəfindən ki, o iki mələk nəkir və münkirdir. El arasında inkir-münkir deyirlər də, əslində nəkir və münkir. Sağ və sol çiynimizdə xeyir əməlimizi və pis əməlimizi yazan mələklər gəlib soru-sual eləyəndə, Əhl-i Beytə sevgi məhəbbəti qəlbində olanla olmayanda fərq olar. Peyğəmbərimiz buyurur ki, ikinci o yer ki, mənim Əhl-i Beytimi sevmək sizin o qorxulu yerdə dərdüzə dəyər, ikinci yeri qəbirdir. Üçüncü, indal qiyam minəl əctas. Elə ki, sur iki dəfə, izanu fiqafi sur, ayı şərifə suri yasında 51-52-də söhbət açılır. Bir dəfə sur üfülər, bütün canlılar ölər. İkinci də Adəmdən xatəmə, xatəmdən qiyamətə qədər bütün dünyasını dəyişənlər cəsədlərindən neynəyər, qəbirlərindən qalxarlar cəsəd şəklində. Və orada ilk 4 sual verirlər. Yəbnə Adəm, bima əfneytə ömrək. Ey Adəm övladı, ömrü hara xərclədin? Orada 4 sualdan biri də Əhl-i Beyti olan sevgi məhəbbət, ikincisi bima əfneytə şəbabək, cavanlığı harda keçirdin? Bunlar hamısı və orada Əhl-i Beyti olan sevgidən də soru sual olunar. Əgər sevgi olubsa, işin asan, soru sualın yüngül olar. Və dördüncü yer ində tatayürül kütüb, o nami əmallar ki, sağ sol insanın əməlləri mizan ölçüdən öncə sağ sol əməllərin sağ ələ verilməsi sola və beşinci yer indəl hesab, hesab kitab mərhələsində o andır ki, sən hesabı, kitabı bilmirsən, savabı, günahı bilmirsən və altıncısı indəl mizan, artıq o mizan, tərəzi son və mizandan sonraki mərhələ sıratdır, sıratın körpüsündən və ində sırat 7-ci mərhələ qorxulu yer ki, Peyğəmbərimiz buyurur, mənim Əhl-i Beytimin sevgi məhəbbəti dərdüzə dəyər sıratdan. Deməli, can vermək anı, ölüm anında, qəbirdə, qəbirdən qalxıb həşrə, məhşərə doğru getdikdə və kitabın sağ sol nami əmalın ələ verilməsi anında hesab kitab və mizan və bir də sırat körpüsündə.
Odur ki, bizim bu məclisdə, bu yerdə, məkanda əyləşməyimiz qiyamət günü yer özü şahidlik eləyər. Yer şahidlik eləyər ki, Allahım, mən sənin o sevimli bəndələrin, behiş cavanlarının ağası olan İmam Hüseyn əleyhissalamın məclisində əyləşmişəm. Odur ki, sən necə bir yerdə əyləşdiyin bir fərqinə var yenə. O, keçən söhbətlərimizdə qeyd etmişdik. Yəni, Allah İmam Hüseyn əleyhissalamın əzadarına, onun zəvvarına, sən bu olduğun yerdə əyləşdiyin anda əzadarsan, bir məqam verirlər ki, xoz biyədi mən əhbəbtə, fadxulil cənnə, istədiyin əlindən tut, behişdə daxil elə. Gör, məqama bax, Allah İmam Hüseyn əleyhissalamın zəvvarına və əzadarına o məqamı verər. Və biz də bu gecə məhz İmam Hüseyn əleyhissalamın qapısına dəxil düşmüşük, imamı vəsilə bilərək Allahın rəhmətinə sığınmışıq. Ey şahi təşnə, dərgəhü və bəndə gəlmişəm, boşdur əlim, xəcalət o şərməndə gəlmişəm. Ağa, sənin məclisə üz tutub gəlmişəm, amma etiraf edeyim ki, əli boş, xəcalətli gəlmişəm. Bir dərdiməndi nökərəm, bir dərdiməndi nökərüvəm, mətləb almağa, aləm gəlir sənin qapıva, mən də gəlmişəm. Ağa, günahkar olsam da, əli boş olsam da, baxıb gördüm, bu qapı bir kərəm qapısıdır ki, halmı gəlir bu qapıya. Mən də elə dəstəyə qoşulub, ləyaqətim olmasa da, mən də sıradan geri qalmayıb, onlarla gəlmişəm. Verirəm qəsəm səni, o bacın Zeynəb. Xanım Zeynəbə növbəti gecələrin birində ki, inşallah xanım Zeynəb haqqında bir gecəmiz olar. İmam Hüseyn əleyhissalama çox məhəbbəti vardı. Aləmdə xanım Zeynəblə İmam Hüseyn bacı qardaşlığın timsalı görünməyib. Verirəm qəsəm səni o bacın Zeynəbə, ağa, huzzarın hacəti ilə eylə hacətim rəva. Burada olanın hərənin qəlbində bir dərdi var, bir niskili var. Elə çətinliklər ki, nə atıya deyə bilirsən, nə aniyə, nə ailəyə, nə uşağa. Allah ilə öz aranda bir niskilin ki var. Deyir, ay mənim ağam, biz gəlmişik dərdimizi götürüb məclisə. Xoşhal qıl bizi, əli boş salmasan yola. Ağa, biz hacət almağa gəlmişik. Məyus etmə bizi. Silsilə gərdəndə gəlmişəm, boynunda bir məcazi mənada zəncir başı aşağı. Bəli, əzizlər, məhz bu gecə biz İmam Hüseyn əleyhissalamın o 4 yaşlı xırda babıl həvaicə, o balaca, o qəbri şərifini gedib görənlər görüb, xanım Rüqəyyə salamullahi əleyhanın qəbrinin üstünə gələnlər adətən o balaca uşaqları ki gətirərlər, qəbrinin kənarında zirehinin balaca kuklalar, çünki az yaşlı uşağın istəyi olar axı. Bizim ustadımız nəql edirdi, deyir, mən xanım Rüqəyyənin hərəmində idim, gördüm bir balaca bir yaşlı, az yaşlı qız 5-6 yaşında olardı. Balaca bir don gətirib xanımın o qəbrinin, o kiçik qəbrinin üstünə. Deyir, yaxınlaşdım, ürəyim doldu, kövrəldi. Deyir, yaxınlaşdım, soruşam ki, niyə bu balaca donu gətirmisən? Deyir, o balaca bala, qız uşağı, dedi ki, mən eşitmişəm, xanımın donu xeymiyə od vuranda yanıb. Xanım Rüqəyyənin donu yanıb, mən də xanıma don gətirmişəm. Həqiqətdə, bu balaca balanın ecazları çox olub. Odur ki, bu gecə biz də verirəm qəsəm Rüqəyyənin ol vəxtinə. Ağa, gəldi yıxıldı Sinevin üstə, dedi, ata, çək başıma əlün, əlüvə qurbanəm. Ata, Allah övladı olmayanlara gözəl pay versin.
Oğlan uşağı ilə qız uşağının neçə fərqi var? O qız atası olanlar daha gözəl bilər. Qız uşağının atıya daha çox məhəbbət olar, daha çox əlaqəsi olar. Bir dostumuz danışırdı, Allah bütün balaları qorusun. Deyir, evə gedəndə bir oğlum, bir qızım, əlboş getməzdim. Deyir, hərdən olurdu, gecikəndə dükan bağlı olurdu, ya unudurdum. Qapı açılanda oğlum da, qızım da hər ikisi qaçırdı qabağa. Oğlan uşağı yarıdan bir əlimə baxırdı, əlim boş olanda geri qaydırdı. Amma qız uşağı o balaca qollarını boynuma doluyardı. Atıya qız uşağının bir Allah cür məhəbbəti var. Görərsən, evində o körpə uşağı olan bilər. Qız uşağını günü zincisin, deyər atam gəlsin, atama deyərəm. Küçədə əgər xətrinə dəysələr, evdə incissələr, gecəni gözləyər ki, atam gəlsin, şikayətimi, kilayəmi atama deyərəm. O balaca bala, 4 yaşlı bala. Xanım Rüqəyyə salamullah əleyhanın haqqında yazırlar, o gecəni ki, susuz idilər, susuzluqdan əziyyət çəkirdilər. Ta əlbət, müsibətlər yenə deyirik, hamısı aşura günü baş verir, amma biz müsibətə işarət edirik. Qəmər Muniri Bəni Haşim Babül Həvaiz Həzrət Əbəlfəz ağa sağ olanda hamı gələrdi Həzrət Əbəlfəzin xeyməsinə. Əli Əkbər sağ olanda o Rüqəyyə, o balaca Səkinə, Ümmü Gülsüm gələrdilər Əli Əkbərin xeyməsinə. Amma nə Əbəlfəzli var, nə Əli Əkbər var, nə Qasım var. O balaca balalar əllərində su cami gəldilər İmam Hüseyn əleyhissalamın xeyməsinə. Ya əbəta əl-ətəş, ya əbəta əlma, atacan susuzuq, atacan su istəyirik. İmam çarəsiz qalmışdı o məzlum ağa, o qərib ağa. Çağırdı bacısı Zeynəbi, bacısı Zeynəblə vidalaşanda, sağollaşıb kənarlaşanda meydana Nəhr-i Fırata doğru Fərat səmtinə su gətirməyə gedəndə, Zülcənahə səvar olur. Bir az kənarlaşanda arxadan o 4 yaşlı balanın o Rüqəyyənin səsini eşidir. Mən təcrübədə şahid olmuşam. Görərsən, əgər qız uşağı bir yerə getmək istəyəndə atıya deyəndə, ata aparmayanda küsüb qayıdıb gedər. Amma oğlan uşağı gələr sarılar. Xanım Rüqəyyə salamullah əleyhə o nazənin bala, o gözəl dil açıb danışan gözəl vaxtının sözlərində buyurdu atacan, əgər atın üstdən enib, düşüb məni qucaqla almasın, mən xeyməyə qayıtmayacam. O şəhamətdə, o əzəmətdə imam atdan enir, o balaca balanı nəvaziş eləyir, dizinin üstündə öpür, bağırına basır. O zülfünü, o dağılan tükünü, zülfünü əli ilə çəkir, deyir, qızım, axı sən su istədin, mən də gedirəm, su gətirəm. Əlini başına çəkəndə o balaca bala başlayır ağlamağa, buyurur, qızım, niyə ağlayırsan? Buyurur, atacan, mən yetimə qalacam deyə mənim başıma əl çəkirsəm, qızım, niyə? Bu söz nə? Ata, mən şahid oldum. Müslüm ibn Əqilin şəhadət xəbərini alanda onun balalarının başına əl çəkdim. Ata, bilirəm, gedirsən, qayıtmayasan deyə şəhid olacaqsan, mənim başıma əl çəkirsən. İmam Hüseyn əleyhissalam üçün çox ağır səhnə idi. Ağlamaqdan sonda o balaca balanı verir xanım Zeynəb salamullah əleyhaya. Ta imamın necə şəhadətə yetişdiyini aşura gün inşallah ki, zikri müsibət eləyəcək. Amma imam şəhid olanda o balalar ki, hamısı o bibi Zeynəbin, xanım Zeynəb-i Ülyanın, Kübranın ətrafındaydı. Elə ki, o balalar onun dövrəsini almışdı, Zülcənahın şeyhə səsini, atın özünə məxsus səsi var. Şeyhə çəkə-çəkə gələndə hamıdan qabaq o balaca bala dedi, atam bizə su gətirir.
Amma çıxanda nə səhnə gördülər. Zülcənah xəncər onu izeylə qan içində. Amma Hüseynsiz İmam Hüseynin hərəmi, bacısı, balaları, ailəsi onu dövrəyə aldı. Hərə birini o ilə Zülcənahdan bir söz soruşur. O müsibətlər anası xanım Zeynəb deyir, Zülcənah, sən meydana gedəndə anamın yadigarı qardaşım Hüseynlə getdim, bəs qardaşım hanı? Amma hamıdan çox qəlbləri yandıran o 4 yaşlı balanın sözü oldu. Xanım Rüqəyyə salamullahi aleyhə gəldi qabağa, dedi Zülcənah, atam meydana gedəndə susuz idi. De görüm, qutilə ətşana, əmla. De görüm, atama su verdilər, şəhid elədilər, yoxsa atam susuz şəhid oldu. Elə ki, axşam oldu, axşam çağı, əsrin çağı, o ki, müharibə dayandı. Xanım Zeynəb salamullahi aleyhə deyir, mən tutdum o balaların əlindən. Gəlirdim, bir yerə çatdım, gördüm bir çuxur yerdə, bir cəsəd var, o qədər yara, nizə, bir yara, üstə yara, xəncərlər, bədənində də baş yox. İmam Hüseynin ki, başın kəsib götürmüşdülər, deyir, əlamətindən tanıdın, qardaşım Hüseyndir. Mən aramızda o şəhid anaları varsa onlardan üzr istəyirəm. Övladını, qardaşını cavan itirən əzizlərimdən üzr istəyirəm. Bir bacı ola, qardaşın kəsik başı olmayan bədəni bacının qabağında ola. O bacı nə halə qalar bir təsəvvür elə. O balalara xatır xanım Zeynəb səsini çıxaranmır. Bir əlamətdən yazırlar, xanım Rüqəyyə salamullahi aleyhə gördü bibisi Zeynəb ağlayır. Soruşdu, ya əmməti, hazan nəşümən, bibi Zeynəb, bu kimin cəsədidir, kimin bədənidir, hansı günah üzdə bunun başını kəsirlər, hansı günah üzdə buna bu qədər nizə, bu xəncər vurublar. Deyir, deyə bilmədim qızım, bu başı arxadan kəsilər Hüseynimin bədənidir. Elə ki, axşam olur, xanım Rüqəyyə salamullahi aleyhə o balaca bala xeymələrdən çıxır. Gəlir atanın qəbri kənarına, o ki qeyd elədim, qız atıya gileyini eləyər. Gəlir o balaca əllərini, o kəsik bədəni qucaqlayır. Atasına deyir, ata bilirsən səndən sonra bizim başımıza nələr gəldi. Ata səndən sonra bizim xeyməmizə od vurdular. Od vuranda ətəyimə od düşdü, yanan o ətəyini atasına göstərir. Atasan ətəyimə od düşdü, onu bir ərəb söndürdü, onu dua etdim deyə atasına deyir. Atasan, qardaşım Əkbərdən mənə yadigar sırğa vardı, onu qulağımdan dartıb çıxartdılar ata. Şikayətini, gilayasını atasına edir. Atacan, bizi gündüz vurdular, amma dözdüm ki, gecə gələn dərdini sənə deyəm, ata. Lay, lay gözümün nuri, lay, lay gözümün nuri, gəl gəl həlim lay. Sən mənim nənəm Zəhranın bənzərsən,
Rüqayya deyər bibi, mən bu Kərbəlada bildim, niyə o sözü mənə deyirsən? Bibi, mənim nənəmə də küçədə şirlər dəymişdi, mənə də bu Kərbəlada qəmçi dəydi başıma bibi. Ona görə məni nənəm Zəhraya bənzədirsən, bibi. Mənim nənəm Zəhrada ata həsrəti çəkdi, mən də atama həsrət qalmışam. Bəs ona görə məni nənəmə bənzədirsən, bibi. Amma burada bildim ki, məni niyə nənəm Zəhraya bənzədirsən. Yaxşı qulaq asa, dedi bibi, mənim nənəm Zəhrada cavan öldü, mən də cavan ölürəm, mən də cavan ölürəm. Ay bibi, ay bibi, ay bibi, qızım ağlama, balam ağlama. Sən bir babamın cani, mən bir kəsi ağlatma. Qəlbin kimi mən yandım, bəxtin kimi sən yanma. Bibi, bəs əmumə bəlfəz açan gələr. Dedi, qızım səbir elə, əmum su gətirir. Dedi, bibi, mən su istəmirəm, əmumun özü gəlsin. Darılmışam ağ, darılmışam ağ, darılmışam ağ. Bibi, bibi, əsqərin meydana gedəndə, bir an səsi kəsiləndə, elə bildim su veriblər, ona görə yatıb balam. Nə biləydim hər mələ, üç bəroxu atıb balanın boğazına, boğazına, boğazına. Ay bibi, ay bibi, ay bibi, ay uca denə ya Hüseyn, denə ya Hüseyn, ya Hüseyn. Ya Hüseyn, ya Hüseyn, bibi. De görüm atam hardadı, hardadı, hardadı. Rüqayya atası da tanıyırdı. Gördü bir torpaq üstdə bir başsız bədən var. Gəldi, tanıdı atasını. Bu atası da tanımalıdır. Gəldi, üzün qoydu atasının sinəsinə. Dedi, baba, öpməyə bir sağ salim yeri yoxdur. Bədən öldü, öpəm, ayata, ayata, ayata. O ki, neyzədə də başı gördü ki, xanım Rüqayya o başa yaxın bir yerdə olanda gəldi İmam Hüseynin qulaqlarına bir söz dedi. Baba, dedi, bax, baba, o qədər başıma qəmçi vurublar, bibimin xəbəri yoxdur, and ola, bir gözüm görmür, ay baba. Baba, bir gözüm görmür, baba, ya, baba, ya, baba, ya, bibimin xəbəri yoxdur, amma baba, amma baba. Dənən ya Hüseyn, ay, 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 lay, lay gözümün nuri, lay, lay gözümün nuri, gərgi mehənim lay, lay, gərgi mehənim lay. Hələli oturaq sinəbraq, ay gəmsilər altında, ay gəmsilər altında. Dildən düşənim lay lay, dildən düşənim lay. Sən denən dərdimin dərmanı lay lay Rüqayya, dərdimin dərmanı, dərdimin dərmanı, gözlərim qurbanı, gözlərim qurbani, gözlərin qurbani, gözlərin qurbani. Əsinə vur qulaq as, düşmən bu başa xatir, düşmən bu başa xatir, mən bir kəsə baş vurdum. Düşmən bu başa xatir, yolda sənə daş vurdu, yolda sənə daş vurdu. Bəzisi vurub möhkəm, bəzisi yavaş vurdu, bəzisi yavaş vurdu. Gəldim dilə ta dilbər, gəldim
baş vurdu, geldi sana baş vurdu. Mehman gelen vakte elden gidenim lay lay, elden gidenim lay. Derdimin dermanı, derdimin dermanı, lay lay rügey. Ses ver sesime. Derdimin gözlerin kurbanı bala, gözlerin kurbanı lay lay rügeyye, gözlerin gözlerin rügeyye. Sen bil babamın zani, men bir kesi ağlatma. Kalbim kimi sen yandı, bəxtim kimi sen yatma. Bəxtim kimi sen yatma. Ey az qara gizlində lay lay diyenim lay lay, lay lay diyenim lay. Derdimin dermanı, derdimin dermanı lay lay rügeyye. Derdimin, derdimin dermanı lay lay rügeyye. Ayağa kalkan bir ehtiram rügeyye. Gözlerin kurbanı lay lay rügeyye. Ay bala gözlerin ey Kerbela'nın teşne lab kurbanı Gasim. Ey Kerbela'nın teşne lab kurbanı Gasim. Yatma yaralı dur gedey, Zehra maralı dur gedey. Ey vay azizim, lay lay azizim. Ey vay, ey vay azizim. Lay lay azizim. Ey vay, ey vay azizim. Maşallah. Ey vay azizim, ey vay azizim. Zim sinə vur gözdən axan mərcanları Zəhraya say ver. Qalbim sınıqdı səsləyəndə bari hay ver. Qanlı dodağından mənə bir bu səfay ver. Bir bu səfay ver. Olsun o bu səkbərin ehsan-ı qasim. Yatma yaralı dur gedək, Zəhra maralı dur gedək. Yatma yaralı dur, Zəhra maralı, Zəhra maralı dur gedək. Ey vay əzizim, lay lay əzizim. İmam Həsənin balasıdır. Ey vay əzizim, lay lay əzizim. Ey vay, ey vay. Bir de maşallah, eyvah. Aç kollarını, sinemde oklar yaresi kenduya benzer. Teşman emestin nergizi caduya benzer. Kaşların emma xenzeri hinduya benzer. Təhdül himayə saxlayıb müşcan-ı qasim. Gərçi bəla olmaz cüda əhli bəladən. Vardır cilayəm həm qədərdən həm qəzadən. Əlvan olubdi əllərin qanlı hənadən. Bu qəmlini İskin yandırar dünya ne qasim. Ey vay azizim, lay lay azizim.
azizim, ey vay, ey vay azizim, lay lay azizim, hamı desin ha, ey vay azizim, ey vay, ey vay, sultanım, ya mı sen sultanım, sultanım. Yahu sen sultanım, cananım. Yahu sen cananım, Hüseyin derde devadi, Hüseyin kalbe safadi. Hüseyin derde devadi, Hüseyin kalbe safadi. Hüseyin, Hüseyin kalbe safadi. Hüseyin, Hüseyin. Ucadına Hüseyin derde devadi. Hüseyin, bir de Hüseyin derde devadi. Tafadi dillerde gül adın ezberdi. Ya Hüseyin dillerde gül adın ezberdi. Ya Hüseyin kapında şialer nokerdi. Ya kapında şialer nokerdi. Ya Hüseyin ایا دلبند زهرا گل باغ تبلا ارکت شهر یاریم مدد سار الله قیام زندگادی آدم فایندگادی علین افتخاری مدد سار الله حسین درد دوادی حسین قلب صفا حسین Hüseyin derde devadi. Maşallah Hüseyin. Sine vur deryaye gayrete gavharsan. Ya Hüseyin deryaye gayrete gavharsan. Dünyaya haşretek rehbersen. Aşıklar Kerbela isterler. Ya senden der dedeva isterler. Ya Hüseyin cehanda bir bedelsen. Gözellerden gözelsen. Sana kurban Hüseyin can. Medet sar Allah. Gelip derdi olanlar. Misali gül solanlar. Ela ehsan Hüseyin can. Medet sar Allah. Hüseyin derde devadi. Hüseyin kalbe safa. Ha! Hüseyin. Hüseyin derde devadi. Maşallah Hüseyin derde devadi. Vadi çaresiz dertlere dermansan. Ya Hüseyin çaresiz dertlere dermansan. Ya canansan. Ya Hüseyin sultansan. Ya dilbendi Hazreti Zehrasan. Dilbendi Hazreti Zehrasan. Âlemde sevmeli Mevlasan. Hüseyin şehidi Kerbelasan. Katili eşkıyasan. Bize sen müktedasan. Medet sar Allah. Bütün dünyada teksen. Sen insan ya meleksen. Şerafetli ağasan. Medet sar Allah. Sina cehanda bir bedelsen. Gözellerden gözelsen. Sana kurban Hüseyin can. Medet sar Allah. Gelip derdi olanlar. Misali gül solanlar. Ela ehsan Hüseyin can. Medet sar Allah. Hüseyin derde devadi. Hüseyin kalbe safa. Ha Hüseyin. Sakhir. Hüseyin derde devadi. Sakhir canım. Hüseyin kalbe safa di. Hüseyin derde safa di. Ey can Hüseyin Hüseyin. Sana kurban Hüseyin Hüseyin. Ey can Hüseyin Hüseyin. Sana kurban Hüseyin Hüseyin. Ey can. Maşallah, ey can Hüseyin Hüseyin, sana kurban Hüseyin. Dene, ey can Hüseyin Hüseyin, sana kurban Hüseyin. Ha, ey can Hüseyin Hüseyin,
Hüseyin Hüseyin, ey can Hüseyin Hüseyin, sənə qurban Hüseyin Hüseyin. Aç kollar be, Hüseyin aldı Hüseyin'in derde devadı. Zikri adamın, zikri şefadı. Ziba herimi cennete benzer, alem sefası kerbu beladı. Məni əbdeşi ezadeyi dərbari heydərəm, tazam varım bu dərgahidən mən əlüzmərəm. Dağrı şifadı torpağın eyşanı Kərbəla, şeş quşə qəbri ərşimi əllayə vermərəm. Ey can Hüseyin Hüseyin sənə qurban Hüseyin. Hə, ey can Hüseyin Hüseyin sənə qurban Hüseyin. Hüseyin, ey can Hüseyin Hüseyin sənə qurban Hüseyin Hüseyin. Ey can Sinə vur dünya və üqba, Şahim Hüseyndi. Dünya və üqba, Şahim Hüseyndi. Fəxri vüqari, Cahim Hüseyndi. Eylib bəsirə, Həqq ilə nayan. Eylib bəsirə, Həqq ilə nayan. Hərdəm çərağı, Rahim Hüseyndi. İblağ edib cahana Hüseyin dərsi izzəti. Getməz vilayət əhli yəqin rahi zilləti. Kərbu bəla dərişəsi var inqilabimiz. Dünya yəzid ola yıxa bilməz bu məktəbi. Ey can Hüseyin Hüseyin sənə qurban Hüseyin Hüseyin. Ey can Maşallah, ey can Hüseyin Hüseyin, sənə qurban Hüseyin Hüseyin. Ey can Hüseyin Hüseyin, Hüseyin Hüseyin. Kulli aləmdə fəqət bir şəhri eşkim var mənim. Kulli aləmdə fəqət bir şəhri eşkim var mənim. Ayrı şah istəmərəm, Hüseyinə aşıq olmuşam. Şəhri eşkim Kərbəladi, şəhri yarimdə Hüseyin. Şəhri eşkim Kərbəladi, şəhri yarimdə Hüseyin. Arizumdur istərəm, Hüseyinə layiq olaram. Arizumdur istərəm, Hüseyinə layiq olaram. Ey can Hüseyin Hüseyin. Maşallah, ey can Hüseyin. Ey can Hüseyin Hüseyin. Hüseyin, ey can Hüseyin Hüseyin. Məzlum Hüseyin ləbbək, ətşan Hüseyin ləbbək. Məzlum Hüseyin ləbbək, ətşan Hüseyin ləbbək. Məzlum Hüseyin ləbbək, ətşan. Məzlum Hüseyin ləbbək. Sinə vur zatil əhədiyyətdən əvvəldə səda gəldi. Ol an görüb al şahi imdada xuda gəldi. Təzimi sənə üstə ahi şühəda gəldi. Vəhdətlə boləndə etdi tohid ələmin ləbbək. Ey nasir din ləbbək bir yarı muin ləbbək. Mən yarı mədədkara ləbbək Hüseyin ləbbək ləbbək. Ləbbək məzlum Hüseyin ləbbək ətşan Hüseyin ləbbək. Hə məzlum Məzlum Hüseyin ləbbək, ətşan Hüseyin ləbbək. Ondan sonra səs verdi Özzətdi Rəsuləllah. Ondan sonra səs verdi Özzətdi Rəsuləllah. Bir də atası Heydər Əxşiri Vəliyullah. Qardaşı Həsən Giriyan Fərzəndi Lisanullah. Səsləndi xanım Zəra Suzan dilinə naqa. Məzlum Hüseyin ləbbək, ətşan Hüseyin ləbbək. Məzlum Hüseyin ləbbək, biraz artır. Məzlum Hüseyin ləbbək, ətşan Hüseyin ləbbək. Qolları qələm, Səqqayı hərəm, Məşq və qurban, Əvəl fəl, Dəryayı kərəm, Səqqayı hərəm, Hələm dar, Hələm dar.
Hüseyin Labbey, Atşan Hüseyin Labbey, Mazlum Hüseyin Labbey, Atşan Hüseyin Labbey. Ey deşti biyabanda, Ciyan Hüseyin Labbey, ey deşti biyabanda, Veylan Hüseyin Labbey, Mazlum Canı ve Zehra, Kurban Hüseyin Labbey, Labbey Hüseyin Labbey, Labbey Labbey, Labbey Hüseyin Labbek, labbek, Hüseyin labbek, Hüseyin labbek. Oldum şühedan oca, meydan ida terbendi, mincan bu bedenlerde, meydan ida terbendi. Oldum şühedan oca, meydan ida terbendi, mincan bu bedenlerde. Olsaydı eğer indi, kurban sana eylerdi, ey Fatime dilbendi, kahvara sanki böyle seslendi dünya suyunun fikri baştan ataram labbek gavna bataram labbek rahat yataram gavna bataram rahat yataram bek mende şühada itre defterde varam labbek mazlum Hüseyin labbek etşan ha mazlum Hüseyin labbek uca mazlum Hüseyin labbek bir daha mazlum Hüseyin labbek yüz koydular meydana kan oldu otur kanlar bir yerde hanımlar var bir yerde bana kızlar eller uca başlarda ey vay de yaraysızlar bir haline geldiler düşman da bakar ağlar Zeynep kabağa düşmüş sesler ucadan labbek ey Zeynep'in alanın ümmidi aman labbek geldim anamın oldu kurban sana can labbek mazlum Hüseyin labbek atşan ha mazlum Hüseyin labbek atşan bek mazlum Hüseyin labbek labbek mazlum Hüseyin labbek labbek ey ahli azabizden gel arz edey ey Mola nasir o zaman idi biz men ey ensurna biz sabiye fermanı emrin eder icra her bezmi eza icra her def ey aşura mühnetler bin zikrin avrad eder labbek biz de bu uzak yolda feryat eder labbek ağlar gözlen ey şah imdad eder labbek mazlum Hüseyin labbek atşan ha mazlum Hüseyin labbek mazlum mazlum Hüseyin labbek mazlum Hüseyin labbek ya Hüseyin ya Hüseyin ya Hüseyin ya Hüseyin canı ta ha Hüseyin canı ta ha Hüseyin ya Hüseyin can ya Hüseyin can onun ne dersen olsa kurban ya Hüseyin can ya Hogan ve destan maza gurdenen ya Hüseyin can Oganlı, Oganlı destan maza gurba ya Hüseyin can Oganlı destan maza gurban Kerbela deşti acab kovadi Allahu Ekber Kerbela deşti acab kovadi Allahu Ekber Elatıp başa gelen zehradi Allah Ekber elatıp başa gelen zehradi Ekber Kerbela deşti acab kovadi elatıp başa gelen zehradi Ekber Rus koyun mektele sari Zeynep Allahu Ekber Rus koyun mektele sari Zeynep Allahu Ekber zikri vay hasreti va beyladi Allah Ben zikri vay hasreti va beyladi Allahu Ekber Hüseyin derde devadi Hüseyin derde devadi Hüseyin kalbe sefadi Edir yârem inacan Hüseyin ruhe sefadi Ya Hüseyin can ya Hüseyin can O kanlı destamaza gurdine Ya Hüseyin can Ya Hüseyin can
Te qurban ya Hüseyn can ya Hüseyn can. Qurban bu Hüseyn şam idi pervane mana. Allahu ekber bu Hüseyn şam idi pervane mana. Bandeyi eşkine mestane mana. Ve gönlüme düştü yine kerbu bela. Ekber edri zan ile divane mana. Ya garibi neynava ey habibi kibriya azizi evliya delili menbeka şehidi kerbela şehidi kerbela alıp cevazi eşk kılır namazı ey ya Hüseyn can ya Hüseyn can oran edes namaza gurdana ya Hüseyn can. O qanlı dəst namazəm, ya Hüseyn, ya Hüseyn can, ya Hüseyn can. Bir də, ya Hüseyn can, ya Hüseyn can. Dəst namazəm, qurban. Ey gedən kər bu bəlayə, sənə var dildə sözüm. Ey gedən kər bu bəlayə, sənə var dildə sözüm. Neçə illərdir ki ağlar, ona bədşan nə gözüm. Ona qurban ola oğlum, həm atam, həm də özüm. Ona qurban ola oğlum, həm atam, həm də özüm. Bu ziyarət nə ziyarətdir, biraz fərqinə var. Var adam kər bu bəla, arzulayır reyni nahar. Var adam kər bu bəla, arzulayır reyni nahar. Ya Hüseyn, ya Hüseyn, hə, ya Hüseyn. Sen ya aslı bundan ya Hüseyn o çiçek koşa mezar var yok onun oxşavrim sənə cənnət verin yani səsi bilir zavrim şükredib qədrini bir kər bu bəla zəvvarim sən öpən torpağın ərgah bu qədər qiyməti var gör sənin canın ərşidə də. Kəsilən zəhmətüvəm Gözümün yaşı axın Vəxti gözəl surətüvəm Bizi də eylə dua İstədiyin yara görəm Tanrı həm əff eləyər Qonsuz ələndara görə Ya Hüseyn Ya Hüseyn Ya Hüseyn Ya Hüseyn Maşallah Ya Hüseyn Ya Hüseyn Uca Yaşla dolan Ey Hüseyn'in gəminə Gül üzü gül misli solan Ey xanım Fatimənin Qəm gününə qəmli olan Xanımın hər gecələr Ağladığı yer oradır O qərib şaha əza Sağladığı yer oradır Hüseyn, Hüseyn, Hüseyn var Hüseyn, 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 Hüseyn var Hüseyn, Hüseyn, Hüseyn var Ey ələmi qanına batan Niyə? Qara köynəklərim izzətdi mənəm Mən gədam
mənə sultandı Hüseyn, dərdimin dərdinə dərmandı. Salavat zikrinə. Allahumma salli ala Muhammed. Bismillahirrahmanirrahim. As-salamu alayka ya ibn Rasulillah. As-salamu alayka ya Husayn ibn Ali. Ya hujjatallahi ala khalqi. Ya sayyidana wa maulana. Inna tawajjahna wa istashfa'na wa tawassalna bika ila Allah wa qaddamna Perverdigara anladı ya inki gemcin oldu bu gözyaşlarını bizden kabul ele. İlahi bu Muharrem'i ömrümüzün ahır Muharrem'i karar verme. İlahi dergahı açılan ellerimizi namus sinemize kaytarma. İlahi gelbimizden kini, küdureti, şeytaneti, vesveseni kenar ile. İlahi şehitlerimize rahmet ile. Atanalarına, ailelerine, balalarına sabr-ı eyyubi keramet ile. İlahi gazilerimize, yaralarımıza şifa bilgine. İlahi evladı olmayanlara evladı salihin ata ile. Merizu merizelerimiz, derdi bilinen bilinmeyen hastalarımıza şifa vercine. İltiması dua edenler, haceti müşkül olanların müşküllerin hellele. İlahi ağamız imami zamanı zuhurunda tacil ile. Bizleri o ağanın hakiki kadimlerinden karar ver. Bismillahirrahmanirrahim. Allahümme kulli veliyyikel hacetevnil hasen salatüke. Yeah.